Bugündən Azərbaycanda istifadəsinə icazə verilən vaksinlərə qarşı əks göstərişləri olan şəxslərə əks göstəriş sertifikatının verilməsinə start verilir. Qazetazın xəbərinə görə, əks göstəriş sertifikatı almaq üçün ərazi üzrə poliklinikalara müraciət edilməlidir. Poliklinika həmin şəxslərin məlumatlarını Səhiyyə Nazirliyi tərəfindən yaradılmış xüsusi komissiyaya təqdim edəcək. Komissiyanın rəyi əsasında vətəndaşa əks göstəriş sertifikatı veriləcək. Qeyd edək ki, Azərbaycanda yanvar ayının 18-dən vətəndaşların koronavirus infeksiyasına qarşı vaksinasiyasına başlanılıb. Baş prokurorluq tərəfindən Bakı Baş Gömrük İdarəsində keçirilən əməliyyat zamanı saxlanılan şəxslərin cinayət işi üzrə ibtidai istintaqı başa çatıb. Qazetazın xəbərinə görə, təqsirləndirilən şəxslər barəsində cinayət işinin materiallarına baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Cinayət işi Hakim Əli Məmmədovun icraatına verilib. Məhkəmənin hazırlıq iclası avqustun 20-sinə təyin olunub. Xatırladaq ki, Baş Prokurorluğun məlumatına görə Dövlət Gömrük Komitəsində gömrük rəsmiləşdirilməsi zamanı süründürməçiliyə yol verilməklə qeyri-qanuni tələblərin irəli sürülməsi barədə 30 mart 2021-ci il tarixdə daxil olmuş məlumat əsasında Baş Prokuror yanında Korrupsiyaya qarşı mübarizə Baş İdarəsində ilkin araşdırma aparılmaqla birgə əməliyyat axtarış tədbirləri həyata keçirilib. Əldə olunan şübhələrlə bağlı 17 may 2021-ci il tarixində Korrupsiyaya qarşı mübarizə Baş İdarəsində Cinayət Məcəlləsinin 311.3.2-ci təkrar rüşvət alma maddəsi ilə cinayət işi başlanılıb. Toplanmış sübutlar əsasında adı çəkilən vətəndaşlar şübhəli şəxs qismində tutulublar. Bakıda və Abşeron yarımadasında avqustun 10-da hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz olacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən Qazetaza verilən məlumata görə, şimal küləyi gündüz cənub-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 24-28 dərəcə isti, gündüz 34-38 dərəcə isti olacaq. Bakıda gecə 26-28 dərəcə isti, gündüz isə 36-38 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 755 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 60-65%, gündüz isə 30-35% olacaq. Abşeron çimərliklərində şimal küləyi gündüz, cənub-şərq küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu şimal çimərliklərində 27-28 dərəcə isti, cənub çimərliklərində isə 28-29 dərəcə isti olacaq. Azərbaycan rayonlarında havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimal olunur. Şərq küləyi bəzi yerlərdə arabir güclənəcək.